və heyyə mürissətun şeyəin. 2 dənə ziyanı var çox yeməyin qəlbə. Nədir? 1. qəssəvatul qalb. Kalbi daşlaşar. Və heyyə canu şəhvə. Şehvət istəyinə hakim ola bilməz. Yolar onu. Çox yeməyin ziyanlarından biri budur. Çox yemək bütün günü yeməyə və yemək üçün yaşamaq qəlblə əlaqəsi nədir? Ki qəlbi nitgədə qəssəvət bağlayar, daşlaşar. Gör hara yacan getdi çıxdı. Qalbin qəssəvəti, yəni rəhim hissinin azalması. İnsanın ki qəlbi qəssəvət bağladı, Hədisdə ən pis xəstəliklərdən biridir, qəlbin qəsaləvəti. Fi qulubihim maraz qəlbdə xəstələnirdə ən pis xəstəliklərdən biri birincisi buyur qəsaləvətdir, qəlbin daşlaşmasıdır. Vay o gündən ki insanda rəhm hissə olə. Mərhəmət hissə olə.